Rusiya helikopterləri Ukraynanın Buk hava hücumundan müdafiə sistemini məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi video məlumat paylaşıb. Videoda Mi-24, K-52 və Mi-28 helikopterlərinin döyüş tapşırığı ilə uçuşu əks olunub. Daha sonra helikopterlərin müşahidə sistemlərindən çəkilişlər göstərilib. Həmin görüntüləri təqdim edirik. Сирота 637-го. Смотри, ракета, ракета, ракета. Крен, били. Крен. Туда насыпай нарами, видишь, откуда взлетело, видел ли? Раз, еще. Туда же. С-37, слева пуск, иду туда. Крен, били. Крен. Вижу, мы туда отработали. Туда же работайте, пацаны. Давай, давай, давай. Перегрузка.